Bəzən bizim tutumumuz az olur ki, bəlalar bizi sarsıdır. Amma bəzi hallarda cəzadır deyə. O sıxıntını biz keçirməliyik. Sıxıntıya salmasa əl çəkmir. O zaman başqa yollarla bəlanın sayını azaltmaq mümkündür. Bir bəla ki, insanı naümidliyə, ruh düşkünlüyünə sürüklədi, o səhvdir. Eyni zamanda həyatda bəla da həddən artıq çox olmamalıdır. Sıxıntı da həddən artıq çox olmamalıdır. Sayı çoxaldısa, bəla dalıca gəldisə, yəqin ki, nəsə problem var. Normal deyil bu. Səbəb olmalıdır. Düzdür, bir daha deyirəm, dünya həyatında bəla və sıxıntılar qaydadır, amma bəzi bəlalar var ki, biz onlara düçar olmamalıyıq. Onları özümüz öz başımıza gətiririk. Elə rəftar eləyək ki, bəzi bəlalardan sığortalanaq. Çətinlik həyatın qaydasıdır, amma özün də artırmamalısan əməllərini. Niyə artırırsan ki? Bir hədis oxuyayım sizə, maraqlı hədisdir bu. İmam Cəfər Sadiq əleyhissalamlandı. Buyurur ki, mən ədda əmrəllah ta'ala və sünnətə nəbiyyi xazi'an lillah, xaşi'an fih, fələhul əmanu min bəla'id dünya və bəra'atun min əzabil axirə. Buyurur ki, hər kim Allahın əmrini və Peyğəmbərin qaydasını xuzu və xuşu ilə, xuzu və xuşu yəni təvazokarlıqla, təvazu halı ilə yerinə yetirsə, dünya bəlasından və axirət əzabından amanda qalar. Bu bir ümumi qaydadır. Bunu harda deyir İmam Sadiq əleyhissalam? Namazın salamını şərh eləyir, son salamlar deyir namazda. Deyir, əssalamu aleyna və alə ibadillahi salihin. Salam olsun bizə və Allahın salih bəndələrinə. Bu, özüvə salam vermək deyil, bu üstünə deməkdir. Deyir ki, mən ki bu namazı qıldım xuşu halında, təvazu halında, salam əminamanlıq deməkdir. Deyir, mənə Allahdan əminamanlıq gələcək. Bu, eytiqadını ortaya qoyur. Yəni, namazı ki təvazukar halda qıldım, bu namaz məni bir çox bəlalardan uzaqlaşdıracaq. Namazın bəla ilə nə əlaqəsi? Yadınızda da dedim, bəla nə üçün gəlir? Təkəbbür ürəkdən çıxartmaq üçün. Namaz da onun üçündür ki, təkəbbür ürəkdən çıxsın. Bir işi ki, namaz görə bildisə, bəlaya ehtiyac qalmır. Namaz səni sındıra bildisə, müsbət mənada, sənin səcdən keyfiyyətli səcdə oldusa, bəla həmin işi görməyə gəlir. Də sən biraz artırmısan, başın dikəlib, ayağın altın görmürsən, bəla gəlir səni, cızığı göstərir ki, sən qardaş bu həddi aşırsan, tüğyan edirsən. Və mən bunu dəfələrlə demişəm, Allah bizim başımızdan heç vaxt vurmur bizi alçaltsın. Başqaları vura bilər cızığımızı göstərə ki, alçaltmaq niyyətiylə Allah belə eləmir. Allah görür ki, biz cızığımızı aşırıq və həddimizi keçirik və bədbəxtçiliyə, bəlaya, necə deyim, əzaba düçar oluruq. O zaman bəla verir ki, bizə cızığımızı göstərsin. İmam Sadiq əleyhissalam görün salamı necə tərif edir, deyir, əgər namaz xuzu və xuşu halında olarsa, namaz həqiqi mənada təvazu halında insan ibadət eləyərsə, o zaman da bəlaya ehtiyac qalmaz. Çünki bəla gələcəkdir, məni təkəbbürü rəyimdən çıxartsın, namazla mən bunu rəyimdən çıxartdım. Namazın keyfiyyətinin aşağı olması bir çox bəlaları bizim üzərimizə gətirir. İbadətin fəlsəfəsi ilə bəlanın fəlsəfəsi təxminən eynidir. Odur ki, bizim ixtiyarımızda qoyurlar. Ya namazdan özü təkəbbürdən azad elə. Eləməyəcəksən, bəla ilə məcbur olacaqsan. Namaz bunun üçündür ki, cızığı keçməyəsən. Deyəsən, mən bəndəyəm. Bəndəliyi başa düşdünsə, bir xeyli bəlalar səndən uzaqdır. Yox, gördün ki, məsələn, 5 manat cibivə gəldi, həddi aşdın. Biraz oxudun kitab başqasına, yuxarıdan aşağı baxdın. Yəni, bəndəlikdən çıxdınsa, onda səni bəlayla yerivi otuzduracaqlar. Öz yerivi sənə göstərəcəklər. İbadət həmin o amannamədir. Namaz həmin o amannamədir. İrham əbdəkə zəif, zəlil, əl-miskin, əl-müstəkin.
Rəhm elə zəif bəndövə, aciz bəndövə, fəqir bəndövə. Bunu haçan denən cibində pul olanda. Əgər belə olmazsa, alacaq əlindən sənə sübut eləyəcək ki, sən möhtəssən. Cibində pul olanda, kefin kök olanda getdinən ki, mən bəndə olaraq, vücudu olaraq möhtəcəm. Mənim bu möhtəclığımı heç naradan aparmayacaq. Mən zatən möhtəcəm. Mənim zatən məqamım möhtaclıq məqamıdır. Heç nə o möhtaclığı mənim əlimdən almayacaq. Və bu möhtaclıq qüdrət mənbəyidir. Yeganə möhtaclıqdır ki, insan Allaha möhtac olduğunu başa düşəndə güclü olur, qüdrətli olur. Möhtacam o mənədə yox, yazıqam, acizəm, qafazı vırsınlar başıma, yox. Allah qarşısında möhtac olduğunu bilən qüdrəti ondan almağa başlayır və ən güclü, ən qüdrətli bir insana çevrilir. Bütün qüdrətli kişilər bu yolla qüdrətə gedib çatıblar. Əgər insan səcdəsini belə eləsə ki, mən doğrudan da acizəm. Bir anın içində əlimdən hər şey çıxa bilər. Mən möhtacam, zatən sənə möhtacam. Da möhtaclığı başa salmağa ehtiyac olmayacaq. Başa düşdünüz? Allah belaları verir ki, bizə başa salsın ki, sən möhtacsan. Başa düşənə daha niyə versin belanı? Başa düşmək nədir? Səcdədir. Namazdır, ibadətdir. Bir adam özü başa düşsə ki, bəndədir, möhtacdır, da bəlaya ehtiyac yoxdur ona dərs versin. Başa düşmürsən ki, yaxşı, gəl səni başa salaq. Onda gəlir bəlalar səni başa salmağa. Bəlalar gəlir sənə izah eləməyə. Çox bəlalar var ki, insanı Allahdan uzaq salır. Əgər gördünüzsə, bəla sizi Allahdan uzaq salır, ehtimal verin ki, bu bəla günaha görədir. Bu cəzadır. Sən Allahdan uzaq düşmüsən, bir addım atmışsan ki, Allah da bəlayla səni özündən daha da uzaqlaşdırır. Bu əməlin nəticəsidir. Biz bəlaların, sıxıntıların sayını azalda bilərik. Yolları var. Neçə yol var? Ona işarə edeyim, bitirim. Bəlaları həyatda azaltmağın yolları nədir? Birincisi budur ki, bəzən biz şişirdirik özümüz. Panikaya düşürük. Həddən artıq şişirdirik hər şeyi. O qədər də deyil, yanaşmamızdan böyüdürük. Elə bilirsən, dünyanın axırıdır. Belə adamlar, ailələr var. Xırda bir məsələ bəlaya çevrilir. Heç nə yoxdur ortada. Təmkinlə heç nə yoxdur. Adı bəladır. Yəni, bəla kimi qəbul elədin. Bizim çox çətinliklərimiz bəlalardan deyil, bəlanın qorxusundandır. Qorxusundandır. Ehtimallar verir, hər şey qaydasındadır. Birdən belə olar, birdən uşağım ölər, birdən filan olar. Birdən yersiz qorxu gətirir ürəyinə. Birdən mənim pulum əlimdən çıxar, 5 dənə dostun içində belə olaram. Birdən qorxularla başlayır öz həyatını çətinləşdirməyə. Niyə özü qorxudursan? Quranda bir gözəl ayə var. Quranın ayələrinin hamısı gözəldir, bəziləri mövzuya uyğun gözəldir. O baxımdan deyirəm. Buyurur ki, وَلَنَّبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ وَالْجُوعُ وَنَكْسٍ مِنَ الْأَنْوَالِ وَالْأَنْفُسِ وَالثَّمَرَاتِ وَالْأَنْفُسِ وَالثَّمَرَاتِ وَبَشِّرِ الصَّابِرِينَ Buyurur ki, biz sizi biraz qorxuyla, biraz acılıqla, biraz mal və canlarınızda olan naqisliklərlə, yəni onlara gələn bəlalarla və məhsullarınıza gələn bəlalarla imtihan edərik və bəşşiri sabirin, səbirlilərə müjdə verir. Gəlin indi ayəni axırdan tərcümə eləyək. Deyir, neçə cür mən sənə imtihan göndərirəm. Bir, ola bilər ki, sən aclıqla imtihan olunasan, yəni rəyin istəyən qədər yiyə bilməyəsən. İki, budur ki, canlarınıza xəstəlik gələ bilər. Üç, budur ki, fəqirlik. Yəni, malın, ola bilər ki, sən ac olmayasan, amma malın azalsın. Bunların hamısını deyəndən, hamısından əvvəl nəyə deyir? Biz bəzən sizi qorxu ilə də imtihana çəkirik. Yəni, ehtimallar ki, birdən belə olarlarla. Orada sən gərək qorxmayasan, zirəng olasan, qorxmayasan. Bəzən Allah göstərir sənə bəlanı, vermir ki, qorxmayasan. Göstərir, vermir. Bizim bəzi adamlar görürəm, başını yelləyir. Həyatınızda olub belə bir şey ki, ehtimal vermirsən ki, bu başına gələcək, amma görürsən ki, olmadı.
Orada deyir, hələ ehtimaldan əlin ayağın əsməsin. Məsələn, bəzi adam var, bir balaca məsələn səhhətində nəsə şey olur, başlayır onu ən pis xəstəliyə yozmağa. Onun simptomları oxşayır da, Allah deyil eləyir ərdən ki, oxşadır. O simptomlar səndə yaranır, heç nə yoxdur ortada və salam, qəm çöktü ki, məndə o xəstəlikdəndir. Mütləq onlandır və ondan ehtiyatlanır. Bu artıq yersiz qorxudur. Allah var, aləmi idarə edən var, inşallah ki ondan deyil, heç nədən özü panikaya salma, özü qorxutma, şişirtmə problemləri, heç problem yoxdur. Adam var da, mən sizə bunu keçmişdə demişəm, hər şey əladır, yenə də danışdıran kimidir. Nə bilim, eyvallah. Nə bilim, vallah. Ancaq bunu deyir. Görək də bir tərnəm nə olur. Fikri ancaq qarşıda gələ biləcək çətinlik ehtimallarından, ondan çəkinir. Və bu qorxu adamı çox günahlara salır. Hədisdə, Quranda ayə var ki, Allah sizi qorxu ilə, fəqirlik qorxusu ilə günaha salır. Fəqir birdən kasıb olarsan, hər şeyə əl at ki, pulun olsun. Heç nə yoxdur ortada. Qorxudur ki, kasıb olarsan. Qorxusu ilə.